çoxlu pulunuz olsaydı, hansı qadın müğənnini saxlayardınız? Rəqsanəni. Kimi? Rəqsanəni. Əvdə deyim, əli. Əməli başı şərait qurumuz için Moskvada. Alardım da. Həm də Maya yaxınlarına, Sarova yaxındır. Rəqsanə xan bizi öldürəcək. Bilsən niyə Rəqsanəni alardım? Çünki o sözünə bütün adamdır. Rəqsanə xan. Rəqsanə xan İsmailova. O kişi kim adamdır? Ona görə mən onu xoşlayıram. Salamlayırıq Rəqsanə xan. Hansı bu qanan ha? Da bir dənə ham Rəqsanəni saxlayıb. O ərdədir, şifsən. Mas kimi gör, hansı gəncəni dindirirəm Rəqsanəni saxlamaq istəyir. Rəqsanə çünki yaxşıdır özünə. Hə, o li be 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 be. Çoxlu pulunuz olsaydı, Zaur hansı qadın müğənnini saxlayardınız? Müğənnini yox, çaçıbların əlindən tutardım. Zaur, bax, Gəncəli Zaurdur, ürəkli Zaurdur. Gəncədən deyirəm, daş kəsəndən. Nə olsun, geri Gəncədən. Gəncədə yaşayırsan da. Gəncədə yaşayan Zaurdur, çox ürəklidir. Daş kəsənlərə bir də nə demək istəyirsən? Salam. Mən deyəndə, bizim mədəniyyət aşır-daşır. Sadəcə olaraq, onları yığmağa bir adam lazımdır. Birinci, sən aparıcısan, o nə pencəkdi, o nə şalvardı geyimizən, düşünsən şəhərə. Eyb yoxdur, sənə başa düşdü ki, yeni imic gətirmək istəyirsən bu TV-lərə, bu aparıcılığa. Başa düşdü, mədəniyyətə, incisənətə, show biznesə, bu güllü şalvarından, pencəyindən bir imic gətirmək istəyirsən, bu sənin imicindir. Necə yəni, hansı müğənnini saxlamaq istəyərdin? Bunlar müğənnilər. Düzdür, mən müğənnilərlə bağlı, mən də xoşa gəlməyən deyəndə ki, tənqid edirəm onları. Səhvlərin görəndə mən də onları tənqid edirəm. Amma bu nə sualdır siz deyirsiniz ki, siz hansı müğənnini saxlayarsınız? Bu müğənnilər qadın müğənnilər nəzərdə tutursa, bu müğənnilər inəkdir, qoyundur, keçidir, eşşəkdir. Gediblər bazardan alıblar, gətiriblər, hə, boğazlarına da ip sarılıb, bağlayıblar bir ağacdan, qabağına da biraz o tələf döküblər. Bu nə sualdır? Necə yəni hansı müğənnini saxlamaq istəyərdi? Hə? Bizim kişiləri də gördünüz də verdiyi cavabı Rəqsanə. Ay, yekə kişisiz, bax, mən diqqətlə baxdım. Saç, saqqal ağarıb, tamam. Amma bu qədər, bu baba kiçici ağıl yoxdur bizim kişilərdə. O verir, sualı verir. Qayıdıb onun ağzına bir dənə belə şapalaq qoyursan, deyirsən ki, ged özünə iş tap. Xoşunuza gələrmi sizin arvadınızın, həyat yoldaşınızın adın kimsə çəksin ki, filan kəsin arvadını saxlamaq istəyirəm. Xoşunuza gələr, gəlməz. A, bu kişinin qızı ərdədir, əri var. Həyat yox. Siz kimsiniz ki, deyirsiniz ki, mən Rəqsanəni saxlayaram. Hə? Bu nə danışıqdır? Və yaxud qeyrisini. Azından sonda cavab verən var. Azından gəncdir, yaşı azdır. Gedin ondan öyrənin. Gedin ondan öyrənin. Bildiniz? Məndən bu qədər Sara Səfra Bahadurdan. Ona görə deyirəm ki, bizim mədəniyyətimiz aşır daşır. Bizim, nə bilim, deyirləri biz qeyrətliyik, biz kişiyik, biz vətənpərvərik, biz namus çəkənik, namus. Budur da bizim namusumuz. Verdiyiniz cavabdan gördük. Bu qədər Sara Səfra Bahadurdan.